Biz artıq təbiətlə ünsiyyəti itirmişik. Demək olar ki, artıq heç təmiz hava ilə nəfəs almırıq. Məs elə buna görə də bu gün çox insanlar depressiya halındadır. Çoxlu xəstəliklərin səbəbi də elə budur. Bədənimizin qayğısına qalmırıq. Xəstəliklərin digər önəmli səbəbi də tükətdiyimiz qidalardır. Allah Sübhani və Teala dünyada çeşid-çeşid çeşid bitkiləri insan orqanizminə güc və fayda verməsi üçün var etmişdir. Bəs necə olur ki, bu gün tükətdiyimiz qidalar bizə fayda deyil də əksinə zərər verir? Bu sualın cavabını tapmaq üçün bir neçə amilləri gözdən keçirməliyik. Birincisi, biz ehtiyacımız olandan artıqını yeyirik. Yəni insan bədəninin gün ərzində sərf edəcəyi enerjini əldə etməsi üçün çox qidaya ehtiyacı yoxdur. Alimlər də sübut ediblər ki, insan orqanizmi üçün həftədə bircə dəfə ət yemək daha sağlıqlıdır. Yəni bizim bədənimizin həftədə bircə dəfədən artıq ətə ehtiyacı yoxdur. Və biz müsəlmanlar olaraq daha təmiz qidalardan istifadə etməliyik. Hətta deyə bilərəm ki, yarı vegeterian da olmalıyıq. Çünki Allah Rəsulullah sallallahu alayhi və səlləm də çox ət yeməzdi. Hətta Ömər ibn Əl-Xəttab da xəlifəliyi zamanı həftədə 2 dəfədən artıq ət yeməyi qadağan etmişdi. Biz isə bu gün gündə 3 dəfə ət yeməsək acından öləyəcəyimizi düşünürük. Bir gün Ömər ibn Əl-Xəttab'a paxlavaya oxşayan bir şirniyat gətirdilər. O isə sual verdi ki, bu şirniyattan hər müsəlman yeyə bilirmi? Deyiblər ki, xeyr, hər müsəlman bunu yeyə bilmir. O isə cavab verib ki, hər müsəlmanın yeyə bilmədiyini mən də yeməyəcəm. Aparın Bəs biz heç bu halda düşünürükmü? Dünyanın dörd bir tərəfində bacı-qardaşlarımız və onların körpələri ac yeyib ac dururlar. Aclıqdan ölürlər. Biz isə gözümüzü və nəfsimizi doyurmaq üçün çeşid-çeşid çeşid yeməklər hazırlayırıq. Halbuki bizim orqanizmimizin bu qədər yeməyə ehtiyacı yoxdur. İdmandan uzaq olmağımız da o da başqa bir mövzudur. Allah Rəsululu sallallahu alayhi və sallamdə az yeyər, çox hərəkət edərdi. Gedəcəyi yerə də çox vaxtı piyada gedərdi. Yeməyi sevərdi. Ət mövzusuna qayıdacaq olsak, İmam Malikdən bu haqqda iki hədis gəlib. Birində isə belə deyilir: "Ətlə ehtiyatlı olun, o da şərab kimi asıllılıq yaradır." Digər məsələ də yediğimiz ətin sağlamlıqlı olub-olmamasıdır. Bildiyiniz kimi İslamda heyvanlara əziyyət vermək qəti qadağandır. Hətta kəsindən öncə, son ona qədər heyvan qorxmaması üçün bıçağı belə görməməlidir. Lakin dünya ət sənayesinin kəsəmxanalarında bu qaydalara riayət olunmur. Heyvanlar kəsindən öncə bütün bədənləri ilə qorxu, stress, adrenalin, dəhşət hissi keçirirlər və bütün bu neqativ onların ətində qalır. Və belə ət də yeyən insan üçün xəstəlikdən başqa bir şey gətirmir. Bu haqqda düşünürəm məndə. Başqa bir önəmli məsələ də ətin hormonlanmasıdır. Bilirdinizmi ki, Porto Rikoda qız uşaqlarının erkən ergenlik dövrünə çatması faktı aşkarlandı. Səbəbi isə tükəttdikləri ətdə estrogen hormonunun olmasıdır. Hansı ki, heyvanların daha tez böyümələri üçün onlara yeridilir. Dünyada homoseksuallığın bu qədər artması, hormon balansının pozulması, yediğimiz qidalar, ətlər səbəbi ilə olmasın. Nə isə, yediğimiz, içdiğimiz şeylərə diqqət etməliyik, qardaşlar. Allah Rəsululu sallallahu alayhi və sallam buyurub ki, sizin doldura biləcəyiniz ən pis şey sizin mədənizdir. Bu hədis üzərində uzun-uzun düşünüləcək bir hədisdir. Həmçinin Allah Rəsululu sallallahu alayhi və sallam buyurub ki, mədənizin üçdə birini yeməklə, üçdə birini isə su ilə doldurun, üçdə birini isə hava üçün saxlayın. Çünki yaşamaq üçün orqanizmimizin çox az yeməyə ehtiyacı var. Lakin biz bu gün yaşamaq üçün yemirik. Əksinə, yemək üçün yaşayırıq. Həqiqətən, heç içimizdə yaşamağımıza kifayət edəcək qədər yeyənimiz varmı? Xeyr, yemək düşünürük. Yeməkdən danışırıq. Televizorda, internetdə ancaq yemək yarışmaları. Sonrada xəstəliklərin ardı-arxası kəsilmir. Mədəmizin bir hissəsini də hava üçün saxlasaq, çox narahat oluruq. Onu da doldurmaq üçün masanın üstündə mütləq bir şey axtarırıq. Bilirsinizmiki, bu gün dünyada 2-ci tip diabet diaqnozlu insanların sayı çoxalır. Statistikaya görə, çox yaxında hər 3 uşaqdan biri bu xəstəlikdən əziyyət çəkəcək. 2-ci tip diabet nədir axı? Birincisi hər kəsə məlumdur. İnsanın immun sistemi beta hüceyrələri öldürür və nəticədə mədəaltı vəzi insulin istehsal edə bilmir. 2-ci tip diabetdə isə beta hüceyrələr aşırı şəkər qəbul etməkdən ölür. Görəsən həqiqətənmi biz şəkərdən aşırı istifadə edirik? Gəlin baxaq. Kiçik dəmir qabkolada 39 qram şəkər var. Bu da hardasa 7 çay qaşığı deməkdir. Təsəvvür edin ki, bir stəkan suya 7 qaşıq şəkər tozu atmısınız. Onu içə bilərsiniz? Əgər siz böyük şüşə kola və ya Pepsi götürsəniz, təsəvvür edin ki, 100 paket şəkər tozunu 2 litr su ilə həll etmisiniz. İçə bilərsinizmi onu? Bəli, biz içirik. Bəzən çox vaxt suyu kola və Pepsi ilə də əvəz edirik. Qida problemimizin ikinci hissəsində isə tükətdiyimiz ərzaqlar dayanır. Bu gün yediğimiz qidalar ya faydasızdır ya da zərləldir. Bu ikisindən biri. İki qızıl qanunu yadınızda saxlayın. İnsanın süyünü şəkildə müdaxilə etdiyi istənilən qida zərləldir. İstisna yoxdur. İkinci qanun. Siz heç kəsə lazım deyilsiniz. Heç kim sizin sağlamlığınızı düşünmür. Nə hökumət, nə sanitar nəzarət, nə əczaçılıq sənayəsi, heç kim. Siz heç kimin vecinə də deyilsiniz. Sizin bədəninizin qayğısına qala biləcək biri var, o da siz özünüzsünüz.